Naxçıvanın Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ekoloji tarazlığın qorunub saxlanması məqsədilə Muxtar Respublika ərazisindəki xüsusi mühafizə olunan təbiət ərazilərində mütəmadi müşahidələr aparır. Müşahidələr zamanı məlum olub ki, ərazilərdə qar örtüyünün artması qida ehtiyatlarının azalmasına səbəb olub. Bu isə biotexniki tədbirləri zəruri edir. Nazirlik əməkdaşları mühafizə yegərləri ilə birgə Zəngəzur Milli Parkının Kötam Dağı ərazisində məskunlaşmış, adları qırmızı kitabda olan bezoar keçiləri, muflonlar və digər dağ heyvanlarının qış aylarında qaba yeme ve duzu olan tələbatlarını qismən ödəmək məqsədiyle biotexniki tədbir keçiriblər. Əraziyə 20 kip qaba yem ve 200 kilogramdan çox daş duz dağıdılıb. Qarın çox sıx olduğu ərazilərdə biotexniki tədbirlər keçirilir. Bugün də Ordubad rayonunun ərazisində Xorxat dağı adlanan ərazidə heyvanların yemlənməsi ve mineral duzlara olan ehtiyacının ödənilməsi üçün daş duz ve qaba yem dağıdılmışdır. Qeyd edək ki, əsrarəngiz təbiəti ilə seçilən 42.797 hektar ərazisi olan Zəngəzur Milli Parkı zəngin fauna və floraya malikdir. Burada nadir fauna növləri olan bezoardağ keçiləri və muflonlar, eləcə də müxtəlif çöl heyvanları məskunlaşıb. Məhəmməd Fərəcov, Xanım Rüstəmzadə, Emin Novruzov, NTV Xəbər.